Salam değerli izləyicilər, hər kəsə xoş gördük. Bugün sizə iki maraqlı mövzu və sirri deyəcəyik. Bir çoxlarına məlumdur, bir çoxlarına yox. Bunun biri mətbəxə aiddir, biri də əkinçiliyə aiddir. Gördüyünüz kimi üzüm çardağının yanındayım. Videonun axırında sizə bunun haqqında izahlı şəkildə üzüm necə budanmalıdır ki, daha çox məhsul gətirsin. Bu haqda mövzu paylaşacağıq. Amma hal-hazırda mən sizə lülə kababın şişdə durmasının 5-6 cür fərqli formada bişməyini göstərəcəm. Gəlin izləyək. İndi isə bizim çox sayılı izləyicilərimizin xahişi ilə lülə kababı tam resepti olaraq göstərəcəyik və fərqli formada. Neçə kiloya nə qədər quyruq gedir, nə qədər duz tökülməlidir, dəqiqliyindən göstərəcəyik, nə qədər soğan getməlidir. Və bunu şişdən tökülməsin deyə fərqli formada göstərəcəyik. Əslində lülə kababa soda vurulmalıdır ki, o bir-birini tutsun, tökülməsin. Bir çox aşpazlar deyirlər ki, soda vurulmamalıdır, siz düzgün yoğurmursunuz. Biz indi bunu sizə fərqli formalarını göstərəcəyik. Bir qabın birində olacaqdır sodasız ət və digərində döymə kabab. Burada qeyd edirəm ki, döymə kabab Azərbaycana məxsus olan lülə kababdır. Bu lülə kababı bir çox ölkələr bişirirlər. Hamı da deyir ki, bu ümumi olaraqdır. Amma bu döymə kabab yalnız və yalnız Azərbaycan mətbəxinə aiddir. Döymə yəni vurmaq deməkdir, döymək deməkdir. Əti döyərək əzirik. Amma lülə kababın əti farş qiymə ət maşından çəkilir. Döymə ətlə olan kabab daha çox dadlı olur. Hətta onun küftəsi də dadlı olur, onun kotleti də dadlı olur, hər nə hazırlasaq dadlı olur. Bunu bir çox aşpazlar da əti dondururlar və belə izah edirlər, düzgün izah eləmirlər. Onu qeyd edeyim. Deyirlər ki, ət qiymələnməlidir. İçinə quyruq qatılandan sonra, soğan qatılandan sonra, duzu, hər bir şey qatılıb yoğurulandan sonra soyuducuya qoyub dondurulmalıdır. Tam donmamalıdır, yəni buzlamalıdır. Yəni bu yağ orada donmalıdır ki, şişdə dursun. Və tez şişə taxıb qoymaq lazımdır isti kömürün üstünə. Ki özünü tutsun, tökülməsin. Bu elə deyil. O kababın dadı olmaz, yaxşı dadmaz o. Çünki bilirsiniz ki, donan hər bir şey donu açılandan sonra su verir. Orada da artıq soyuducunun içindən o gələn bir qoxu var, o qoxu gəlir. Ət soyuducuya qoyulmadan bişməlidir. Yəni aldınız, gətirdiniz mağazadan, doğradınız, qiymələdiniz və soyuducuya qoymadan bunu şişə vurub bişirməlisiniz. Onda daha dadlı olur. Və biz bugün sizə onu göstərəcəyik. Mən indi döyməyə başlayacağım, Günel də ət maşından çəksin. Əti döymək üçün belə bir çapacaqdan və yaxud da belə birindən istifadə edirik.
formada artıq durursa da demək olar ki, artıq qiymə tutmuşdur. Baxın. Dövmə ətin, baxın, həmin saçaq kimi olur. Həmin də rəngi özündə qalır. Amma maşından çəkilən ət, görürsünüz, pi kimi olur, yəni əzilir, çox maye halına düşür. Dəyərli dostlar, hər yarım kilo ətə 200 qram quyruq vurduq, bir ədəd böyük ölçüdə soğan. Gördüğünüz kimi dövmə kebabda biz soğanı da birbaşa ətlə bir yerə döyəcəyik, amma günel digər lülə kebabda, hansı ki maşından çəkilən ətlə qatılan lülə kebabda soğanı maşından qiymə elədi və suyunu sıxdı. Bu ona görədir ki, şişdə lülə kebab açılmasın, daha möhkəm dursun. Burada əzilmir, amma ət maşınında suyu çox çıxır deyə suyunu sıxır. Yağış da yağır. Yağışın da bu ətə düşməyin bir başqa ləzzəti var. Yəqin ki. Hazırlıqların hamısına yarım kilo ət, bir iri soğan, arısa bax bu boyda, 200 qram quyruq, təxminən 200-250 qramlıq soğan, yarım kilo ət. Yəni bu formada bunların hamısını Bu yarım kilogram, yarım porsiyanındır. Bu yarım porsiyanın dövmə eləsəz bu formada eləyirsiniz, çox xırda-xırda. Əgər ət çəkən maşından çəksəz, suyunu sıxmalısınız, soğanı mütləq yanınızdan çıxartmayın. Duzunu da bura. Onun şeyi yaxşıdır. Karıştırandan sonra bir yerde bir de dövürük bunları. Duz yox dostlar, damaq tadına görədir. Mən bir çay qaşığı pul biber vururam. Duz mütləqdir, amma istiyotu istədiyiniz kimi vura bilərsiniz. Bir çay qaşığı, bir də çay qaşığının ucunda duz vurdum. Burada vurmayın. Daha ətirli olsun deyə, daha dadlı olsun deyə isteğe göre kəklik otu da vura bilərsiniz. Amma lülə kebabın əsas qaydası yalnız duz və istiyotdan ibarətdir.
Çox yerdə də duz, yalnız duz qırırlar, istiot qırmırlar. Çünki onun öz dadı, xüsusi olaraq bir dadı var. Değerli dostlar, bax gördüyünüz buna soda vurmuruq. Deməli bizim hazırlarımız nədir? Bir qabda eyni çəkidə ətlərdir, soğandır. Birinə soda vururuq. Çay qaşığı bax belə, doğru olmayan soda tökdük. Amma buna tökməyəcək. Bunun da yarısına soda, yarısına da soda vurmayacaq ki, yəni deməyəsiniz ki, döymədir, ona görə tökülməlidir. Ət bir-birinə yapışır. Bunların bir resepti var, kitap kebab. Setkan arasında kitap kebab eləyirik, tərbəzlərlə. İndiyə qədər bəlkə bir 30 cür yemək kəşf eləmişik özümüz. Amma onu heç bir kitaba yazmamışıq. Heç bir yerə qeyd eləməmişik ki, bu bizə aiddir. Amma biz baxırıq ki, digər yerlərdə bunlardan, bu reseptlərdən istifadə edirlər. Amma bizim adımızı çəkmirlər ki, bu hansı kanaldan götürülmüş reseptdir. Hansı kanala məxsus yemək növüdür. İnşallah ki, qismət olar bir mətbəx jurnalı və ya kitabı çıxartdırarıq. Orada bunların hamısını qeyd edəyək. Birine soda vuracak, birine de vurmayacak. Birine soda bir, yarım çay kaşığı vurmasın. Əti iki yerə ayırdık və bunun da birinə haradasa çay kaşığının yarısından tam dolu olmayan soda tökürük və qarışdırırıq. Bərəkət yağır, bərəkət. Möhkəm yağış başladı. Biraz yağış dayansın, səsini değiştirmir. soda. Bu sodalı, bu sodasızı. Sodası. Yanınıza soğuk su koyursunuz. Borcunuzun kadar bu boyda eti götürürsünüz.
Bu formada belə forma vericiliyində şişə taxırıq. Yeməğimizi sürüyoruz və ehmalca əlimizin içində şifrləyərək formada uzadırıq. Və ikiyə bölürük. Daha səliqəli olsun deyə alnını suya vurub üstünə şimal çəkdik. Sonra isə bu hissəsini zavod veririk, zavod bu hissəsini. Ağlayırıq. Profesyonellerden tarihli. Bu da yeni öğrenenlerden tarihli. İndi isə dəyərli izləyicilər, soğudalı olan döymə düyəni hazırlayırıq. Sən onu öyrəniz. Ayrıca bu bir şişə 250 qram. Bu bir Restoranda elə olsa- 3 dənə gəlir, bir şiş sayılır. Restoranda bundan 4 tane şişe. O bir bir kanunun kimden satılıyor. Həm çoxdur verir. Ama rayon restoranları var mı? Allah'ın olsun çok qəşəng. Bir yalan verin, bayan restoranlarında olmaz. Sen olmuşsun değil mi? Aparmıyorlar. 1 kilo kebabı harası yani 20 manada mesela 22 manada verirler. 1 kilo kebap böyle demektir. Teyfe 1 kilo kebap. Bölümünü yayın. Burada Bakıda şəhər yerində Alimdə Bahardır, nədir ona görədir. Yəqin ki ona görürlər. Biri var, axşama kimi gözləyəsən, kişi satasan. Bir də var ki, qiymətini də aşağı eləyir. Axşama bir 20 şiş satasan. Hansı yaxşıdır? Həmi adla tanınarsınız ki, orada ucuz verirlər. Həmi müştərin daim bol olar, dayanmazsınız. Həm də ki, aldığınız ərzəklər biraz gibi müştərin orada satılacaq. Fikirləşməyəsən ki, görəsən, alınmı, almayayım ərzəyi. Amma bir çox pul verirlər, bir çox blogerlər bunu gizlədirlər, deyirlər ki, yox, bu soyuducuya mütləq qoyulmalıdır, ət donmalıdır. Qoy burasını da deyim ki, ilk dəfə bu soba ilə onları biz paylaşdıq ki, hər kəs bilsin, hamı da hazırlaya bilsin. Heç kim internetdə heç kim internetdə bu sirri paylaşmır ki, soda ilə əti qatanda Gətirməmişik. yəni ət tökülmür. 90 manat çıxardı. Acıyım, nə qədər qazanırsınız? Yağmur Bir dəfə verirlər, sirkələr. hepsi o açılır. Onu belə sirkələr, qalan birini başına döyür. Belə. Kabab bişirərkən köz salmağın da çox önəmi var. Bəzən deyirlər ki, köz düşən kimi isti-isti, yəni temperatur çox olarkən ətləri qoymaq lazımdır. Yox, elə deyil. Əgər o formada qoyarsınızsa da, istilik çox olsa, ətin üzü yanar, içi bişməz.
Diqqətlə fikir verin dəyərli izləyicilər. Görürsüz, kömürün üstü küllüyübdür. Yəni bu o deməkdir ki, sərin olmalıdır. Bunu yoxlamaq üçün də əlinizi belə tutursunuz. Əgər əlinizi çox yandırmırsa, deməli artıq kebabları qoymaq olar. Dəyərli dostlar, bu ət maşından keçirilmiş sodalı lülə kebabımızdır. Bu sodalı dövmə kebabımızdır. Bu da ət maşından keçirdiyimiz sodalı lülə kebab da deyirlər. Dəyərli dostlar, yağış ocağımızı söndürdük. Yenidən ocaq yandırası oldu. Bir də ki, lülə kebabı belə kərə yağını əridirsiniz. Çox dadlı olur onda. Orada böyle koy, şimdi soğumayacak işte. Yavaş. Şuraya da getir. Zaten her şey koymuştum. Değerli dostlar, bu sodalı dövme kebaptır. Bunlar da sodalı maşından geçirdiğimiz kebaplardır. Ya. Bu kebabımız soyulmasın diye diğer kömür yanına kimi buna kimi bundan bir kısmet yiyek. Getir. Ha gel. Şuraya doğru koy. Gel. Üzüm de gel otur. Öyle hazır işte. Düğme asıldı. Kabağımı. Bu düğme. Düğme verir misin? Şimdi düğme. Düğme yani eti kötüyse doğramışım. Bir de var maşından çekmiş. Bilmem. He neyse. Ben şeysiz isterim. Soda. Hayır oğlum. Ee, Geldi mi bu kadına? Realda. Sodasız belə kebabı sığortalamaq üçün töküləndə belə altına setka qoyursunuz. Yani töküləndə kül üstə tökülməsin. Və Bəlkə bunlar- də tökülməyəcək. Bunlar sodasızdır. Baxaq görək, bəlkə də tökülməyəcək də.
Bu da sodasız dövmə kebabdır. Fərqi görürsünüz də dəyərli izləyicilər. Rəngindən də bilinir ki. Hələ ki tökülmə yoxdur. İnşallah ki olmaz. Yedirir. Gedir. Tez çörüm qoy. Altına setkanı ona göre sığorta için koyuyor ki tökülse bakın bu formada setkanı tutuşsun yanmaz. Yani hamısı artık açılır. Çevirsen bak yeri yok. Yani töküldüyse tökülür. Tökülməyənlər də bax görünətlər oldu. Pis gündə çıxdılar. Lülə kebabı olmadı. Böyle mırtıq mırtıq. Belə yığıldı, bir acayip şeylər oldu. Değerli izleyiciler, bugünkü videoda biz sizlere sodalı, sodasız ve dövme kebabın sirlerini gösterdik. Gördüğünüz gibi bütün lülə kebabların hamısı töküldü. Tökülməyənlər də pis günə qaldı. Yani bu lülə kebab sayılmır. Mırtıq durmuş işin üstünde, yapışmır. Yəni pisdir, vidi də pis. Pişdikcə paralanır. Değerli dostlar, bax bu sodayla bişən bütöv. 2 lülə kebab. Bu 2 lülə kebab görün balacalandı da yığıldı. Yığıldı da balacalandı. Unsuru bu gözəldir. Değerli dostlar, bunu sizə görə göstərdik ki. Töküləndə. Yəni vura da bilərdim ki, dökülməsin. Ay. Qaraçay tökürəm. Kuşburnu tökürəm. Bir də qızıl gül turlayıram.
Yaxınlardan bacım gibi olanda bacımdan bir şey öyrəndim. Əgər bankanın ağzı açılmırsa da, əvvəllər biz böyrünə bıçaq salırdıq, nəsə salıb qaldırıb sonra açırdıq. Amma mən bunu bacımdan öyrəndim. Qapaq zay olmur, bax belə. Bərk yerə vururuq böyürlərini. Həmən dəqiqə açılır. Konfetler. Orada istəflənir. Böyrünə qoyulmur. Əsas tük. Dəmi suyunu alanda orada qoy dəmi alsın yəni. İsti qalsın. Çox da olur, yaxşı. Yarısını da olur. Cənnət olmalı. Məryəm xala vermişdi. Tamam. Yenge hala sağ ol. Hadi fukalarımı sen bir tane. Bir tane yapalım hadi. Gördüğünüz kimi bir dənə butağı, bir budağı biz bu formada belə yan tərəfə aparmışıq. Və bu yan tərəfdən çıxan gözlərdən hansı ki üst tərəfdən çıxır, onu saxlayırıq. Aşağı tərəfdən çıxan gözləri hamısını qırırıq. Yəni bu alt tərəfdən çıxanları qırırıq, üstdən çıxanları saxlayırıq. Bunların hamısını bu formada qalxdıqca iplə belə bağlayırıq. Baxın, bir dənə üstündə salxım saxlayırıq. Hər butaqda bir salxım. Əgər hansısa butaqda salxım üzüm azsa da, yəni balacadsa da onu qırıb atırıq ki, digərlərinə güc salmasın. Üzüm tağı qəşəkdir, amma vaxtında nəzarət eləməmişik, bir butaqdan çoxlu çıxıbdır. Burada baxırıq, yəni seyretmək üçün bir butaq saxlayırıq, birini qırırıq. Birini saxlayırıq, birini qırırıq və nəzarət edirik ki, hansı daha güclüdür, onu saxlayırıq. Üstündə üzüm var, amma salxım düzgün tutmayıbdır. Yəni şikəst kimidir. Əslində yaxşı salxım bu formada olmalıdır. Bəzən deyirsiniz ki, heyfdir, bunu sındırmayayım. Yox. Əgər bunu saxlasaz, bu zəifləyəcək. Ona görə də bacarın ki, belə salxımları saxlamayasınız.